İşğaldan azad olunmuş ərazilərdə yenidən qurma və bərpa işləri sürətlə aparılır. Bura yenidən yaşamağa qayıdan sakinlərin işlə təmin olması məsələsinə də dövlət daim diqqətdə saxlayır və bununla bağlı bir sıra layihələr həyata keçirilir. Beləcə, öz doğma torpaqlarına qayıdan sakinlərin məşğulluq məsələləri də təmin olunur. Bu dəfə məkdaşlarımız Laçında yaradılan Həkəri balıq təsərrüfatında olublar. Laçın rayonunda yaradılan Həkəri balıq təsərrüfatının açılışı bu ilin avqust ayında Prezident İlham Əliyev tərəfindən olub. Qarabağda ilk nərə yetişdirmə təsərrüfatı olan bu müəssisədə il ərzində 35 ton kürə nərəsi, 1,5 ton cökə və 5 ton forel yetişdiriləcək. Ərazimiz 6 hektar yarıma yaxındır. 36 hovuzdan ibarətdir. Hər hovuzun uzunluğu 40 metr, eni isə 2 metr, 1 metr 80 santim dərinlikdədirlər. Təsərrüfatımızda əsasən nərə balığı, cökə balığı və əlvan forel yetişdirilir. 30 minə yaxın balığımız var. Yerli sakinlərdən 37 nəfər hal-hazırda işə cəlb olunub. Müəssisənin istehsal gücü yüksəkdir. Burada il ərzində nərə əti istehsalının həcmini 70 tona, kürünün 3, forel ətinin isə 10 tona çatdırılması nəzərdə tutulur. Prezidentimizə öz minnətdarlığımızı bildirirəm ki, bizə belə burada gözəl şərait yaradıb, işlə təmin olunmuşuq. Laçında bu cür quruculuq və abadlıq işlərinin həyata keçirilməsi çox gözəldir. Mən də bir Laçın şəhər sakini kimi sevinirəm. Qeyd edək ki, bugünə qədər Laçın şəhərində ümumilikdə 325 ailə olmaqla 1245 nəfərin daimi məskunlaşması təmin edilib. Sənan Bəhrəmli, Aslan Məmmədli, Loğman İsmayılov, ATV Xəbər, Laçın.